Qarabağ bölgəsində yerləşən rayonlarda güclü külək elektrik dirəklərini, naqilləri və telefon xətlərini sıradan çıxarıb. Bərdə, Tərtər və Ağdam rayonlarında güclü külək bir sıra fəsadlar törədib. Yerli sakinlərin verdiyi məlumata görə, iri gövdəli çınar və şam ağacının qırılması nəticəsində elektrik dirəkləri eləcə də naqillər sıradan çıxıb. Eyni zamanda ağacın ağırlığına tab gətirməyən kabellər bir neçə sayğacı da divardan qoparıb. Elektrik enerjisi verilişində fasilələr yaranıb. Ötən gün axşam saatlarından başlayan güclü külək səhər saatlarına doğru daha da şiddətlənib. Güclü külək əsasən elektrik təsərrüfatına ziyan vurub. Bu səbəbdən də şəhər mərkəzi ilə bərabər bəzi kəndlərdə elektrik verilişində fasilələr yaranıb. Bərdə rayonunun Türkmən kəndi ərazisində də güclü külək bir neçə ağacı kökündən çıxarıb. Aşan ağaclardan bəziləri yüksək gərginlikli elektrik xəttinin üzərinə düşüb. Nəticədə kəndə verilən elektrik enerjisi dayandırılıb. Rayonun Şirvanlı kəndində də elektrik transformatorunda baş verən qısa qapanma partlayışa səbəb olub. Nəticədə yanğın baş verib, əraziyə yanğın söndürənlər cəlb olunub. İşığımız belə də bu külək əzəndə ümumiyyətlə bu işıqlar keçir. Bu qələmələr də burada təhlükə yaradır. Orada şəhidlər binasıdır, uşaqlar buradan gedir, bağçadır, azan xidmətli 5 nömrəli məktəbdir. Yəni bu ağaçları biz kəsməyə ehtiyat edirik, çünki zərmələr olunur. Ağaçlar nədən qırılır? Ağaclar külək əsən kimi deyə aşıbdı evin belinə, deyə ikisi ora aşıbdı ağacın üstünə, ziyanlıq vurur. Ola bilər ki, buradan uşaq keçər, maşın keçər, bahalı maşın aşar üstünə təhlükədir də bu da. Yəni, külək əsəndə həmişə belə işıqlarını sönür? İşıq, ümumiyyətlə, külək olan kimi işıqlarımı sönür. İki saat sönür, işıq. Nə vaxtdan sönür? Dəqiq deyəmərəm, bir xeylək vaxtdır. Ancaq külək olanda nəsə problem yararır, nəsə. Ağaçlar nə vaxtdan? Ağaçlar bir iki ay bundan qabaq, o iki dənə, üç dənə aşıb. Bu da o günü küləkdə aşıb. Bir neçəsə quruyubdur. Yəni, bunlar uzun ömür ağaçlar deyil, qulaq ağaçlardır. Yəni, bunları kəsməyə icazə var. İndi nə vaxt, yəni, mən də müraciət eləmişəm. Yəni, ekologiya müraciət eləmişəm. İndi hələ ki, bir xəbər yox. Məsələ ilə əlaqədar Bərdə, Ağdam və Tərtər rayonlarının aidiyyəti qurumları yaranmış problemlərin aradan qaldırılması istiqamətində işlər aparır. Hazırda hər üç rayonun ərazisində hava şəraiti küləkli davam edir. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV.